Cənab Sulayim, Azərbaycana xoş gəlmisiniz. Real televiziyası adına sizi salamlamaqdan məmnunam. Necə gəldiniz? Necə yerləşdiniz? Xoşunuza gəlirmi bizim ölkəmiz? Thank you very much. It's my pleasure to come to Azerbaijan, especially to beautiful Baku. Təşəkkür edirəm. Azərbaycana, xüsusilə gözəl Bakıya gəlmək mənim üçün xoşdur. Artıq 20-25 ildir ki, bu ölkəyə səfər edirəm. Ölkənizdə heyrətamiz dəyişikliklərin, inkişafın şahidi olmuşam. Ölkənizdə əsl lider baxışı var. Cənab Prezident İlham Əliyev ölkəni heyrətamiz şəkildə dəyişib. Təkcə fiziki baxımdan deyil, eyni zamanda düşüncə baxımından bu dəyişikliyə nail olub. Azərbaycanda bir çox insan 20 il əvvəl dünya, Azərbaycanın imkanları və rolu barədə çox məlumata malik idi. İndi isə yaradıcı, beynəlxalq ticarətlə məşğul olan azərbaycanlıları görmək olar. Bugün mən oteldə qalanda Azərbaycanı ziyarət etməyə gələn Birləşmiş Ərəb Əmirlikləri, Dubaydan çox sayda turistlər görürəm. Bu, kifayət qədər böyük nailiyyətdir. Düşünürəm ki, prezidentin rəhbərliyi ilə hökumətin izlədiyi siyasət uğurlu siyasətdir. Mən bilirəm ki, Cəbəl Əli Azad Ticarət Zonasının uğrunda sizin şəxsi iştirakınız olub və regionun biznes potensialını inkişaf elətdirmək üçün sizin təcrübənizi biraz bilmək istəyirəm. I worked in Cəbəl Əli. Mən 1982-ci ildə Cəbəl Əli-də fəaliyyətə başlamışam. Cəbəl Əli ilə bağlı maraqlı faktlardan biri odur ki, Cəbəl Əli nəhəng liman böyük sənaye infrastrukturu idi. Lakin burada heç bir biznes qurulmamışdı. Təcrübə keçən bir işçi kimi mən nə edə biləcəyimi düşünürdüm. Sual verdim ki, hökumət biznesi təşviq üçün nə edə bilər? Bir də gördüm ki, hökumət azad zonanın yaradılması ilə bağlı qətnamə qəbul edib. Qətnamə 1980-ci ildə Dubay şeyxi Əlahəzrət Rəşid tərəfindən verilmişdi, lakin heç kim həmin dövrə qədər heç nə etməmişdi. Belə ki, mən şeyx Əlahəzrət Məhəmmədə müraciət etdikdə, o dedi ki, səncə bu layihə alınarmı? Mən dedim, bəli, alınar. Çünki mən qətnamə ilə bağlı eşitdikdə dünyadakı azad ticarət zonaları ilə bağlı araşdırma aparmışdım. Həmin vaxt nə Google, nə də internet var idi. Ona görə mən azad zona deyəndə nəyin nəzərdə tutulduğunu öyrənmək üçün dünyanı gəzmək məcburiyyətində qaldım. Mən müəyyən şeylər öyrəndim və hökuməti inandırmağa çalışdım ki, qətnaməni icra etmək doğru addımdır. Hökumət 1985-ci ildə qərar verdi. Çox çətin idi. Hökumətin tərkibində bir çox insan buna inanmırdı. Ona görə də heç bir köməyim yox idi. Hər kəs azad zona ilə bağlı ehtiyatlı davranırdı. Onlar hesab edirdi ki, azad zona pis effekt verəcək, biznesi mənfi istiqamətə yönləndirəcək. Belə bir söz var, yıxılana balta vuran çox olar. Belə ki, hamı bunun uğursuz olacağını zənn edirdi və heç kim yaxın gəlmək istəmirdi. Mən daha çox çalışmalıydım. Etiraf edeyim ki, layihənin uğurlu olacağına həqiqətən inanan Şeyx Məhəmməd mənə bu işdə böyük dəstək oldu və məni həvəsləndirdi. Bu, ərazidə təsis edilən ilk azad zona idi. Son 32 ildə böyük əziyyətlə çalışmaqla dünyanın ən uğurlu azad zonası olaraq şirkəti bugünə gətirib çıxara bildik. Cəbəl Əli azad zonası Dubayın ümumdaxil məhsulunun 22%-ni təşkil edir. Azad zona məşğulluğun təmin olunmasına öz töhfəsini verir. Azad zona indi Dubayda 500 min iş yerinə görə məsuliyyət daşıyır. Təxminən 200 min iş yeri Cəbəl Əli vasitəsilə yaradılıb, 300 min iş yeri isə Dubayda Cəbəl Əli ilə əlaqədar işlərdir. Through Cəbəl Əli and 300,000 is because of Cəbəl Əli they have jobs in Dubai. Mən eşitdiyimə görə Dubay Azad Ticarət Zonası möcüzəsini həm də sizin adınızla bağlayırlar. Və belə bir məlumat da eşitmişəm ki, bu bir təsadüf nəticəsində baş verib. Əvvəla, sualım ondan ibarət ki, doğrudan mı bu təsadüf nəticəsində baş verib və hər şeyin bir təsadüf nəticəsində baş verdiyini sizin adınızla bağlayırlar ki, güya siz oturmuşdunuz, heç kəs yox idi, təsadüfən kimsə qapının zəngini bastı və hər şey də bunun ardınca baş verdi. When I was working in Cəbəl Əli, naturally, Cəbəl Əli Free Zone searches my name because I really worked very hard, nobody believed in it. Cəbəl Əli mənim adımla bağlıdır. Çünki mən çox işləmişəm. Heç kim buna inanmır. Layihə baş tutdu. Əlbəttə, Şeyx Məhəmmədin dəstəyi olmasaydı, layihələrin çoxu baş tutmazdı. Bir daha vurğuluyuram ki, əgər hər hansı bir azad zona və ya layihənin yaradılmasını təşviq edirsinizsə, prezident, rəhbər, baş nazir və hər hansı ən yüksək rütbəli şəxs layihənin tərkibində olmalı və ona dəstək verməlidir. Hər hansı bir yeni layihə olduqda hökumət ehtiyat eləyə bilər, çünki onlar səhv etmək
istəmirlər. Lakin bu müəyyən mənada risk tələb eləyir və bunu təkcə lider edə bilər. Belə ki, mən Cəbəl Əlidə fəaliyyətə başlayanda mənə çoxlu səlahiyyət, azadlıq verilmişdi. Bura viza və təhlükəsizlik məsələləri də daxildir. Ərazi daxilində hər cür qərar qəbul edə bilirdim. Mənə iş və ya tikinti icazəsi verə bilmək səlahiyyəti və ərazi daxilində bizə iş imkanı verən digər səlahiyyətlər verilmişdi. Mən eyni zamanda Nahil layihəsinə də daxil edilmişdim. Layihə əsasında ada yaradıldı. Bu layihəni də Əlahəzrət təşviq edirdi. Lakin mən o zaman azad zonada, yəni limanda idim. O mənə dedi ki, bəlkə biz bir ada Dubay üçün daha çox çimərlik yaradaq. Mən də bu xahişlə əlaqədar araşdırma başlatdım. Cümeyra palması, Cəbəl Əli palması layihələrinin marketinginə görə məsuliyyət daşıyırdım. Bunlar mənim başlatdığım layihələrdir. I was responsible for getting Palm Jumeirah, Palm Jebel Ali, and the reclamation of what was the beginning of Palm Jumeirah, plus many other real estate projects that I started. Dubai Port World dünya səviyyəsində sürətlə öz biznesini inkişaf elətdirməkdədir. Bugünlərdə siz Kipr'də daha bir sərnişin terminalı açdınız və bununla da sizin terminalların sayı səhvlənməmsə 79-a çatdı. Qlobal strategiya da nəzərdə tutur. Yəni sizin biznes strategiyanızda növbəti hədəf nədir? When you talk about DP World is a company that I started. DP World şirkətini Cəbəl Əlidə mən təsis etmişəm. DP World-un əsas fəaliyyəti kargo ilə bağlıdır. Dünya səviyyəsində biznes fəaliyyətimizi də məhz bu istiqamətdə genişləndirmişik. Biz bizə ehtiyac olan yerdə müştərinin tələbi ilə öz biznesimizi qururuq. İndi bizim 78 terminalımız var, 53 min işçimiz var. Bugün biznes fəaliyyətimizə kargo daşınması, logistika, sənaye parkları, gəmi qayırma, gəmi təmiri, səyahət gəmisi biznesi daxildir. Səyahət gəmisi biznesimiz Dubayda, Kipr'da, Argentinada və digər yerlərdə yerləşir. İşimiz əsasən dənizçiliklə bağlıdır. Marine is also is part of the maritime. So we are doing anything to do with maritime. Siz hər halda daha əvvəl başlamışsınız bu fəaliyyətə və bu baxımdan Azərbaycan üçün yaxşı örnəksiniz. Və mən bilirəm ki, sizin də xeyli problemləriniz olub, elə ölkənin içində kifayət qədər əngəl, maneə sizə inanmayanlar olub. Amma siz bunların öhdəsindən gəlmisiniz. Bizi irəlidə nə gözləyir və sizin üzləşdiyiniz çətinliklərin hansıları bizi tutaq ki, hələ qabaqlayacaq, yəni bizim qarşımıza çıxacaq və biz hansı addımlar atmalıyıq? Siz bizi üzləşdiyiniz problemlərlə bağlı biraz tanış eləyin ki, biz hazır olaq. Azərbaycan has better conditions in my opinion. Fikrimcə, Azərbaycanda daha yaxşı şərait var. Cəbəl Əli azad zonasını təsis etdikdə bizim üçün ən böyük problemlərdən biri müharibə zonasında yerləşməyimiz idi. Həmin dövrdə İranla İraq arasında müharibə başlamışdı. Onlar döyüşürdü, bir neçə kilometr məsafədən sahillərimizdə yerləşən tankerləri hədəfə alırdılar və bu regionda qeyri-stabillik yaradırdı. Mənim problemim ondan ibarət idi ki, mən Cəbəl Əlidə şirkət yaradılması təklifi ilə çıxış eləyəndə hər kəs regionda müharibə getdiyini bildirərək məni bu işdən çəkindirməyə çağırdı. Bu problemlərdən biri idi. Dubayda digər problem ondan ibarət idi ki, infrastruktur bugünkü kimi yaxşı deyildi. Turizm və ya məskunlaşma infrastrukturu yaxşı idi, lakin lazımi səviyyədə deyildi. Azərbaycanın bugün belə bir problemi yoxdur. Azərbaycan artıq tanınır, gözəl şəhərləri var, bu şəhərləri ziyarət edirlər, şəhərləri tərk edənlər məyus olurlar. Sizin problemləriniz bizimkindən daha az. Qarşılaşacağınız problem o ola bilər ki, özünüzü əsaslı layihə kimi tanıtmaq başlanğıcda biraz çətin olacaq. Bunun üçün davamiyyət, marketinq, şirkətlərin seçilməsi və bura gətirilməsi lazımdır. Layihəni başlatdıqdan sonra əməkdaşlıq etdiyiniz şirkətlər özləri də digər şirkətlərin həvəslənməsinə səbəb olacaq. And once you start with companies that have started, they will encourage all the others to start definitely. Dubai Port World texnoloji baxımından da dünyanın inkişaf eləmiş şirkətlərindən biridir. Burada milyonlarla ton yük çox az adamın iştirakı ilə boşaldılır və yüklənir. Bu bir tərəfdən yaxşıdır, texnologiya tətbiq olunur. Başqa bir tərəfdən isə insan əməyini azaldır. Bu texnologiyadan daha çox istifadə eləmək, texnikanın imkanlarından daha çox istifadə eləmək, bu üsulun praktiki müsbət tərəfi nədən ibarətdir? Advancement in technologies have been forced on us.
İstənilən növ texnologiyanın tətbiq edilməsi bizim üçün məcburiyyət idi. Bu, əslində, bizim seçimimiz deyildi. Bütün limanlar kompüterlə işləməyə məcburdular. Çünki terminalda 100 minlərlə konteyner olduqda, hansı müştəriyə hansı konteynerin gedəcəyini bilmək üçün bir yol tapmalısan. Ona görə də kompüterə ehtiyac var. Biznes böyüdükcə, inkişaf etdikcə, 7000 konteyner daşıyan gəmidən 20000 konteyner daşıyan gəmiyə keçdikdə, burada təkcə insan əməyi ilə heç nə etmək olmaz. Belə ki, avtomatlaşdırma, kargonun uzaqdan idarə olunması təkcə yaxşı deyil, həm də çox vacibdir. İndiki dövrdə 20000 və ya ondan daha çox konteyneri texnologiyanın köməyi olmadan daşımaq mümkün deyil. Biz texnologiyadan istifadə etmək məcburiyyətindəyik və bu indi heç də asan deyil. Sizə bir məsəl çəkim. Əvvəllər hər hansı bir kranı çalışdıran zaman konteyneri görmək və ya götürmək üçün bir sürücüyə ehtiyac var idi. İndi isə sürücü gəmidən 100 metr hətta daha çox hündürlükdə oturur. O, konteyneri görmür. Belə ki, texnologiya bugün bizə kargo daşımalarında kömək edir. Bugün dünyanın müxtəlif yerlərində insan əməyindən istifadə etmədiyimiz çox sayda limanlarımız var. İşin hamısını mexanizmlər, robotlar görür. Kargonu da bu cür daşıyırıq. Amma orada bir başqa məsələ də var da. Texnologiya tətbiq olunduqca insanların müəyyən mənada işsiz qalmaq təhlükəsi də yaranır. Siz bu problemi necə həll edirsiniz? Technology is a necessity, but today the world is really this is the age of the brain. Texnologiyaya ehtiyac var, indi ağıl dövrüdür. Keçmişdə limanlarda çalışan, fiziki cəhətdən daha güclü olan insanlar daha çox pul qazanırdılar, çünki onlar daha çox kargo daşıya bilirdilər. Lakin indi buna ehtiyac yoxdur. İndi düşünən və ideyalar gətirən insanlar daha yaxşı işə sahib olurlar. Mənim cavabım belədir ki, texnologiya iş yerlərini məhv etmir. Texnologiya indi geniş imkanlar açır. Misal üçün, bizim Notre-Dame-da bir limanımız var. Orada heç bir insan çalışmır. Terminalda qətiyyən heç kim yoxdur. Bütün proseslər uzaqdan idarə olunur. 100% avtomatlaşdırılıb. Bəs insanlar nə etməlidir? Biz onların işlərini dəyişmişik. İndi onlar kargonu daşımaq əvəzinə insanları limanlardan istifadə etməyə təşviq edirlər. Yaponiyada ixracatçılarla əlaqə qururlar, onları bura gətirməyə çalışırlar. Onlar üçün problemləri həll edirlər. Kargonu daha effektiv şəkildə daşımaq üçün ideyalar irəli sürürlər. Ona görə də indi ağıl dövrüdür. Misal olaraq Apple şirkətinə baxın. Apple telefondur. İndi hamının bir Apple-ı var. Apple nədir? Onun gəlirləri indi bəlkə də bir çox ölkənin gəlirlərindən daha çoxdur. Apple insanın sərvətə çevrilən ideyasıdır. Ona görə biz insanları resurs adlandırırıq. İndi əlinizdə olan resurs və sərvət insanların ağlındadır. Biz insanları problemlərinin həllini tapmağa, kargonu limanlara daşımaq üçün vasitələr tapmağa təşviq edirik. Lakin kargonun əl əməyi ilə daşınmasına ehtiyac yoxdur. Bunu mexanizmləridir. Handling the cargo, the people don't need to do that. That can be done by the machine. Bakı limanı sürətlə inkişaf edir. Yəni limanın başlıca hədəfi ildə 25 milyon ton yük daşıma imkanına nail olmaqdır. Bakı limanını Cəbələli limanı kimi kifayət qədər məşğul bir limana çevirməkdən ötürü hansı xarici amillər var? The best thing the government can do is establish a free zone as soon as possible. A free zone is very important. Hökumətin görə biləcəyi ən yaxşı iş mümkün qədər tez bir vaxtda azad zonanın təsis edilməsidir. Azad zona çox vacibdir. Cəbələli nəyə görə indi daha çox kargo daşıya bilir? Azad zonaya görə. Cəbələli 1982-ci ildə təsis edildikdə 35-50 min konteyner daşıyırdı. Bugün Cəbələli 15 milyon konteyner daşıya bilir. Bu, ona görə deyil ki, bizim sənaye parkımız var. Bu, azad zonaya görədir. Əgər biz insanları Bakıdan Avrasiyaya, digər ölkələrə ixrac qapısı olaraq istifadə etməyə təşviq etsək, o zaman bu, Bakı limanına böyük üstünlük qazandırar. Biz insanları biznes qurmağa, ambarlar tikməyə, ixracata, təkrar ixracata təşviq etməliyik. Bakıda bu üstünlük var. Bakıda yüksək həyat standartları mövcuddur. İndi dünyanın müxtəlif yerlərində distribütorları olan çox sayda şirkətləri Bakıda da distribütorluq yaratmağa təşviq etmək asan olar. To set up their distribution around the world, it will be very easy to encourage them to establish in Baku. Azərbaycanda siz təxminən 20 il bundan qabaq olmuşsunuz. 20 il bundan qabağın Azərbaycanı və bugünün Azərbaycanı barədə yəqin ki, sizdə hansısa maraqlı xatirələr var. Son dövrlərdə Azərbaycan əldə elədiyi inkişafla bağlı rəyinizi bilmək istəyirəm. Bir də
Əgər mümkünsə belə bir proqnoz vermək ki, bizi yaxın 20 il ərzində nələrin gözlədiyini bir peşəkar kimi sizdən soruşmaq istəyirəm. I've been visiting Azerbaijan, I've been visiting many countries after the collapse of Soviet Union, Uzbekistan. Mən Azərbaycanı bir çox ölkələri ziyarət etmişəm. Sovet İttifaqı dağıldıqdan sonra Özbəkistan, Qazaxıstan və digər keçmiş Sovet ölkələrində olmuşam. Sizə deyim ki, onların arasında təkcə iki ölkə hər kəsi heyran edib. Azərbaycan və Qazaxıstan. Bunun səbəbi isə odur ki, hər ikisinin ziyalı prezidenti var. Hər ikisi uzaq görən, etibarlı insanlardır. Prezidentlə 20 il əvvəl görüşdüyüm yadımdadır. Həmin dövrdə neft yox idi. Onun ölkədə görülə biləcək işlərlə bağlı fikirlər var idi. Mən inanmırdım. Azərbaycanın bu cür sürətlə dəyişəcəyi barədə təsəvvürüm belə yox idi. İnkişaf başladıqdan sonra çox sürətlə getdi və nəticə əldə olundu. Fərq ondadır ki, bir çox ölkədə böyük ideyalar olan prezidentlər, hökumətlər görmüşük. Onlar bizə təsvirlər göstəriblər, lakin onların ideyaları elə təsvir olaraq qalıb. Prezident isə mənə heç vaxt təsvir göstərməyib. O həmişə deyir ki, mənim bir ideyam var və mən bu ideyanı gerçəkləşdirəcəm. Havalimanından Bakıya yol açacağım və bu ən gözəl yollardan biri olacaq. Gözəl binalar tikəcəm, sənayenin inkişafını təşviq edəcəm. Onun ağlında olanları siz gerçək həyatda görə bilərsiniz. Belə ki, düşünürəm ki, Bakının gələcəkdə azad zonaya ehtiyacı olacaq. Təkcə Bakıda deyil, digər sərhədlərdə də ticarət halqası təşkil edə bilmək, iş yerləri aça bilmək üçün Azərbaycan sərhədlərində azad zona yaradılmalıdır. Beynəlxalq maliyyə mərkəzinin yaradılması da çox vacibdir, çünki azad zonanız, biznesiniz olduqda bank əməliyyatlarının icra edilməsi üçün maliyyə mərkəzinə də ehtiyac yaranır. Bu, ona görə lazımdır ki, bank strukturu haqqında yerli qanunları beynəlmiləşdirmək mümkün deyil. Ona görə Azərbaycan valyutası ilə deyil, beynəlxalq valyutalarla ticarəti, kapitalı təmin edən biznes qanunlarınız olmalıdır. Kapital mənbəyinin, maliyyə mərkəzinin yaradılmasının təşviq olunması çox vacibdir. Maliyyə ilə azad zona arasında bu bağ olmalıdır. Mən turizmi də qeyd edərdim, amma turizm artıq qurulub, inkişaf etdirilib. Ona görə düşünürəm ki, bu iki amil gələcək inkişafın təmin olunmasında əsas dayaq sütunlarıdır. So I think these two are pillars for the future development. Bugün dünyanın demək olar ki bütün limanlarının paytaxtı Bakıdır. Bu tədbiri nəzərdə tuturam. Bu limanların rəhbərlərinin Bakıda toplanmasını siz nəyə izah edirsiniz? Konferans çox əhəmiyyətlidir, çünki burada əsasən azad ticarət zonaları onun üstünlükləri müzakirə olunur. Düşünürəm ki, istənilən konferansla bağlı bunu demək olar 100 dəfə eşitməkdənsə bir dəfə görmək yaxşıdır. İnsanlar Bakı haqqında eşitmiş ola bilərlər. Bugün Bakı özünü sərgiləmək üçün, izah etmək üçün və öz gözəlliyini təqdim etmək üçün imkana malikdir. Bu çox gözəl imkandır. Bura beynəlxalq şirkətlər gəlir və Bakının necə gözəl şəhər olduğuna, onun perspektivlərinə şahid olurlar. Bakının gözəlliyindən zövq alacaqlar. İnsanlar burada olan imkanları, ideyaları müzakirə edəcəklər. Bakının necə bir halqaya çevrilə biləcəyi, onun biznesi necə stimullaşdıracağı, bu gözəl məkandan şirkətlərin istifadə etməsi üçün onun necə kömək edə biləcəyi müzakirə olunacaq. Bu, möhtəşəm bir imkandır. Təşəkkür edirəm. Thank you.